Bugün çox dadlı, ləzzətli yemək resepti bölüşürəm. Onun üzərinə duz, qabartma tozu, xama, əridilmiş kərə yağı, yumurta əlavə edirəm və xəmiri yoğururam. Xəmiri gözəl yoğurduqdan sonra üzərini örtüb qoyuram dinlənsin, keçirəm işlik hazırlamağa. İçlik üçün toyuq ətini nazik dilimlərə ayırıb kub doğrayıram. İki ədəd soğanı da xırda doğrayıram. 2 ədəd qırmızı şirin biberi də nazildib kub doğrayıram. 500 qram göbələk doğrayıram. Tavaya kərə yağı əlavə edib öncə toyuq ətini qızardıram. Toyuq əti qızardıqdan sonra tavadan alıb həmin tavaya kərə yağı əlavə edib soğanı qızardıram. Soğanı 2-3 dəqiqə qızartdıqdan sonra üzərinə göbələyi əlavə edib soğanla göbələyi bir yerdə qızardıram. Bunlar da qızardıqdan sonra üzərinə biberi əlavə edirəm. Bunlar da qovrulduqdan sonra üzərinə öncədən qızartdığım toyuq ətini əlavə edirəm. Duz, istiot əlavə edirəm. Zövqə görə qarışdırıram. Qoyuram soysun. İçlik soyuyana qədər xəmiri kündələrə ayırıram. Mən bu xəmiri 6 böyük, 6 kiçik kündəyə ayırıram. Üzərinə örtüb başlayıram hazırlamağa. İçlik də soyduqdan sonra üzərinə mayonez, pendir əlavə edib qarışdırıram. İçlik də hazırdır. Xəmiri yayıram. Xəmiri hazırlayacağım qabın ölçüsündən biraz böyük yayıram. Bu şəkildə bu qabın içərisində hazırladım. İçərisinə içlik yerləşdirirəm. Və kənarını bükürəm. Bükdüyüm hissədə qalan xəmiri kəsirəm. 6 ədəd ayırdığım kiçik kündələrdən də kənarı üçün forma verirəm. Hazır olduqdan sonra yağlı kağız sərdiyim soba listinə düzürəm. Üzərinə yumurta sarısı ilə süd qarışımı çəkirəm. 180 dərəcədə 25-30 dəqiqə bişirirəm. Dadlı, ləzzətli, çox gözəl bir yemək alınır. Hazırlayıb yoxlayın. Hər kəs çox bəyənəcək.